Ağır. Eşim çalak üzürü doğsan. Ağır bilirsen yırtıcılık bizim tibineğimizdadır. Ay oğlan o tiyeneydi abrım. Eyvallah şehri. Dayan! Kadın adına dayan! Bırk, yüz avlim. Körpə qurdun it nəvəsinin payı. Atava bus vermi səni qutulayım? Şunun bana bir yerən söylərəm. Takınan bildirirəm ki, mənim yaxçı baxışlarım bahis olub, əfsarlıq danışadasının birinci formu təsiri. Havay, day! Müşərləriz bilirlər ki, dondurmalarınızın içi burun suyla doludur. Bu da sizin çöpləriniz. Bunlar ne rəhlidir lan? Rəhlidir lan. Bunlar kırmızı çöp. Camış bəy, lütfən 5 dəqiqə vaxtınızı mənə verin. Sizə deməli sözüm var. Səni evimə yol verdim. Biz düz sürəyəmişim.